dəfə xəbərdarlıq, ilk dəfə xəbərdarlıq idi və bu özü üçün əsas yaratdı ki, mən sizə xəbərdarlıq eləmişəm və siz son sözünüzü deyə bilməzsiniz. Onu da qeyd edeyim ki, Tofiq Yaqublu bugündən acıq aksiyasına başlayıb və bu işin sonuna qədər gedəcəyini bildirib və qələbə çalacağına qədər acılıq davam etdirəcəyini bildirib. Tofiq Yaqublu məhkəmədə son sözdə bütün faktlarla, sübutlarla bu saxta qurama cinayət işini darmadağın elədi. Təsəvvür edin, bugün dövlət ittihamcısı məhkəmə zalında canlı meyit kimi oturmuşdu. Canlı meyit kimi eyni zamanda da hakim. Çünki bilirlər ki, bu iş saxtadır, quramadır. Bütün faktlar ortada. Demirlər kamera. Tofiq Yaqublu dönə-dönə deyir, necə olur ki, siz bütün şahidləri həmin kameralara baxıb, həmin görüntülərdə müəyyən elədiyiniz halda Tofiq Yaqublunun həmin görüntülərini siz yaymırsınız. Əmin olun, Tofiq Yaqublu cinayətkar olsaydı, indi bütün ASTV-lər Tofiq Yaqublunu göstərirdi. Bütün kanallar bütün günü Tofiq Yaqublunu söymüşdülər. Buna əmin olun. Çünki burada əsil cinayətkar İlham Əliyevdir, diktatordur. Burada bütün quldurluğun başında İlham Əliyev durur. Və bu Nizami rayon məhkəməsi, Tofiq Yaqublu təbrincə desək, köhnə Şamiyan rayon məhkəməsi bütün bu saxta qurama cinayət işinin icraçılarıdır. Sifariş yuxarıdan gəlib və bunlar da icra edirlər. Tofiq Yaqublu dedi, mən sizə söz verirəm. 3 il keçəcək, 5 il keçəcək, lap 10 il keçəcək, amma əmin olun ki, siz buna görə cavab verəcəksiniz və həbsə yatacaqsınız. Düzdür, deyir, gənc adam üçün həbsxana biraz rahat ola bilər, amma yaşlı adam üçün hakimə ünvanlayırdı ki, sözün 80 yaşın olsa belə sən gedəcəksən o həbsxanaya. Əmin olun ki, haqq ədalət zəfər çalacaq. Burada heç bir hüquqdan söhbət gedə bilməz. Ona görə medianı içəri buraxmırlar. Necə olur Ramiz Mehdiyevin nəvəsinin toyu, toy videoları bütün günü TV-lərdə, internet portallarında boy-boy gəzir, ancaq Tofiq Yaqublunun məhkəməsini qoymurlar canlı. Çünki bilirlər ki, ifşa olacaqlar, bütün həqiqətlər ortaya çıxacaq. Necə rəzil oldu, gündə olduqlarını görəcək cəmiyyət. Onsuz da hakim deyir, operativ qərargahın qərarını deməyə ehtiyac yoxdur. Hamı bilir. Bəli, hamı bilir ki, Tofiq Yaqublu siyasi sifarişlə həbs olunub. Tofiq Yaqubluya qarşı açılan cinayət işi qondarmadır, saxtadır. Bəli, bütün bunu hamı və bütün dünya da bilir ki, İlham Əliyev diktatordur, cinayətkardır, quldurdur. Tək Tofiq Yaqublu yox. Bütün siyasi məhbuslara görə, onların həyatlarına görə, onlara görə açılan bu qondarma cinayət işlərinə görə cavab verəcəklər. Belarusiyaya baxın, heç bir diktator sona qədər gedə bilməyib. Hər kəs xalqın qarşısında acizdir. Hər kəs xalqın qarşısında cavab verəcək. O gün də uzaqda deyil. Buna əmin olun. Tofiq Yaqublu bugündən acıq aksiyasına başlayıb. Və buradan deyirəm, adamı bir dəfə şəriyib tutarlar, iki dəfə şəriyib tutarlar, üçüncü dəfə ağ olar, ağ olar. Bari adamı elə şeylə şəriyim ki, adamın üzünə kişi durar. Gör İlham Əliyev, Cəvahir və Elxan Cəbrayılov kimi cəmiyyətin ən tullandı adamları Tofiq Yaqublunun üzünə durur. Tofiq Yaqublu üçün bu təhqirdir. Adamın üzünə kişi durar, kişi. Əmin olun, o Cəbrayılovlar da, bu istintak prosesində iştirak eləyənlər də, o Malik Manafovudur, o müstəntiq Ramil Əliyev, görərsiniz, hamısına vəzifə verəcəklər. Hamısına bu işdə canfəşanlıq göstərdiklərinə görə hamısına vəzifə verəcəklər. Və bunu da hamımız izləyəcəyik. Və bunlar ona görə canfəşanlıq eləyirlər. Nədir, nədir, hökumətin gözündə yuxarı qalxaq. Ramil Əliyev ona görə canfəşanlıq eləyirdi ki, qardaşı, həyat yoldaşını öldürüb, xızı yolunda öldürdüyü bəs etməmiş kimi, xızı yolunda yandırır cəsədi. Buna görə onu banditizmdən qovublar və bugün Tofiq Yaqublu işlə müstəsnə həyatsızlıq göstərərək, saxtakarlıq göstərərək canfəşanlıq edirdi ki, onu barbıçanmasa bu Nizami rayon məhkəməsində onu bayra tullamasınlar. Və eyni zamanda bildiyim məlumatlara görə bu dəqiqə hakimiyyətlə davadadır ki, mən bu işdə, yəni bu işdə fəallıq göstərmişəm, mənim mükafatım olmalıdır. Bunun davasını döyürlər. Görün, nə rəzil gündədilər, nə hansı durmacı, hüquq görün, hansı vəziyyətə düşüb ki, görün kimlər gəlib Tofiq Yaqublunun üzünə durur. Tofiq Yaqublu deyir ki, mən Qarabağda o pal çıxdı, sulu lehmənin içində 5 saat gözləmişəm ki, tərpənməmişəm ki, yerindən bu dəqiqə ermənilər keçəcək, mən onu gülləyəcəm. Görün, indi bu məntiqlə deyir, onlar Ermənistandan Qarabağ almaq istəyirlər. İndi həmin adamlar Tofiq Yaqublu Qarabağda döyüşdüyü üçün bugün onun üzünə dururlar. Bugün onu həbsə